Prezident İlham Əliyev böyük büdcəli dövlət şirkətlərinin özəlləşdirməyə və ya xarici şirkətlərin idarə etməsinə verilməsinin mümkünlüyünü bildirir. Sizcə dövlət şirkətləri özəlləşdirməyə çıxarılmalıdır, yaxud xarici şirkətlərin idarə etməsinə verilməlidir? Bunlardan hansı daha səmərəli olar? Hər ikisi mümkündür. Məqsəd dövlət müəssisələrinin, dövlət aktivlərinin idarəçiliyinin səmərəliliyini yüksəldilməsidir. Dövlət müəssisələri ümumi bir anlayış deyil. Onun içərisində çox müxtəlif xarakterli və təyinatlı müəssisələr var. Ona görə də orada seçim fərdi olmalıdır. Hər bir müəssisəyə ictimai əhəmiyyətliyinə görə, iqtisadiyyatda mövqeyinə görə və iqtisadiyyatdakı digər sahələrin işlənən təsirinə baxaraq əsaslandırılmalı və seçilməlidir. Sizcə dövlət neft şirkəti, Azər Enerji, Azər Su, Azal kimi nəhənglər də özəlləşdirməyə çıxarıla bilərmi? Və ya xarici idarə etməyə verilə bilərmi? Bu məsələlərin əlbəttə özəlləşdirməyə çıxarıla bilər, bu bir mənalı. Mən biraz da daha deyəcəm ki, özəlləşdirmə iqtisadiyyat həmin məsələlərin dövlətsizləşdirilməsinin bir forması olmalıdır. Mümkün formalardan biridir. Bu özəlləşdirilə bilər, amma o müəssisələrin idarə verilməsində yalnız xidmət sahələrinin, məsələn, Azər Su, Azər Enerji kimi sahələrin idarə etməyə verilməsindən danışa bilərik. Sokar kimi şirkətin idarə etməyə verilməsi yox, o düzgün deyil, o özəlləşdirilməlidir. Məsələn, beynəlxalq praktikada bu necədir? Beynəlxalq praktikada xidmət sahələri üzrə dünyada məşhur olan şirkətlər var. Bu şirkətlər hərə öz bir sahəsi üzrə bu özəlləşdirmə idarə etməyə götürürlər və müəssisəni idarə edirlər. Bu daha doğrudur. Amma bilavasitə istehsal və digər kommersiya fəaliyyətinə məşğul olan müəssisələr isə özəlləşdirilməlidir. Siz bu sahədə tədqiqatlar aparırsınız. Tədqiqatlarınızın nəticəsi nədir? Tədqiqatların nəticəsi bir mənalı onu deyir ki, bu kimi iri dövlət müəssisələrinin indiki idarəçilik forması qətiyyən günün tələblərinə cavab vermir. Təcili surətdə bu həll olunmalıdır və hökumət bu barədə son zamanlar nəhayət ki, ciddi işlər görməyə planlaşdırır. Amma hesab edirəm ki, bu planlaşdırılan ciddi işlərin bir ümumi ictimai müzakirədən keçirilməsinin böyük əhəmiyyəti var, zərurət var buna. Çünki biz öz təcrübəmizə bu 30 il ərzində müstəqillik dövründə dəfələrlə bunu görmüşük. Bir neçə dəfə idarə etməyə verilib müəssisələri geri qayıtması məsələsi olub. Özəlləşdirilən müəssisələrin səmərəliliyi son dərəcə aşağıdır. Bir çoxunda biz bunu görürük. Bugün o böyük özəlləşdirilmiş yaxud özəlləşdirmə üçün hazırlanmış müəssisələrin iqtisadiyyata nə qədər böyük yük olduğunu görürük bugün. Ona görə də bu tipli müəssisələrdə, bu məsələlərdə gecikmək olmaz və bu, Azərbaycandakı müasir iqtisadi islahatların prioritetlərindən biri olmalıdır. Sizcə dövlətin nəzarətində olan böyük büdcəli şirkətlərin hamısı birlikdə özəlləşdirməyə çıxarılmalıdır və ya ilk olaraq hansı şirkətdən başlamaq lazımdır? Hesab edirəm ki, ilk olaraq başlamaq lazımdır xidmət sahələrindən. Xidmət sahələri, müəssisələri təkcə iqtisadiyyata xidmət göstərmirlər. Orada onlar həm də iqtisadiyyatda bir iqtisadi mühit formalaşdırırlar. Ona görə də bu sahələrə ilk olaraq başlamaq lazımdır və qeyd etdiyim kimi bu müəssisələrin hər birisinə fərdi yanaşma olduğuna görə onların eyni vaxtda başlamasının da problemi yoxdur. Əsas tənqid olunan sahələrdən biri də ölkədə tenderlərin şəffaf keçirilməməsidir. Məsələn, vaxtilə elektrik enerjisinin paylanması üzrə Almaniyanın Siemens şirkəti ilə Türkiyənin Barmek şirkəti arasında qalmaqalı şahid olmuşuq. Siemens tenderdə qalib gəldiyini bildirsə də, idarə etmə Barmek şirkətinə verildi. Bu təcrübəyə əsaslanaraq tenderlərin şəffaf və ədalətli olacağına inanırsınız və nə etmək lazımdır? Əlbəttə, inanıram ki, bu insan əlində olan bir şeydir, şəffaf ədaləti təmin etmək olar. Burada əsas məsələ nədədir? Özəlləşdirilən müəssisələrin özəlləşdirilməsində və yaxud tenderlərin həyata keçirilməsində marjinal məqsədlər, hədəflər önə çıxarılmamalıdır. Yəni, daha çox pul qazanmaq, daha baha satmaq məqsədləri yox, daha yaxşı işi təşkil edə bilən sahəni tapmaq, formanı tapmaqdan söhbət getməlidir. Və güman edirəm ki, siyasi iradə olduqca bu sahədə ciddi mütəxəssislər var və bu işi təbii ki, təşkil etmək tamamilə mümkündür.